Salam. Allah salam olsun hər birinizə. Allah hər birinizə var eləsin. Görün gözləriniz daim gözəlliklər görsün. Amin Allah deyək. Günlərimiz daha da xoş və uğurlu gəlsin. Bu gün mən isə həyətdəki güllərlə bağlı danışmaq istəyirəm. Artıq həyətdəki güllərə qulluq eləmək vaxtıdır. Yavaş-yavaş. İndi bəzi bölgələrdə düzdür, çox qar yağıbdı. Amma bizdə qar yağmayıb. Nə də bizə e, ürəyimiz istəyən qədər, yəni Yağış yağmır. Yağış yağmadığına görə, qar yağmadığına görə biz e, bitkilərimizə qış suyu verməliyik. E, Görürsüz? Hətta mən artıq qoymuşam. Yəni belə e, suyu qoyuruq güllüyün içinə, yəni o özü istədiyi qədər bitki e, öz istədiyi qədər suyu çəkirdəcə onunla, yəni e, suyu üstənd çiləməklə yox, yavaş-yavaş ara-maram güllüyü cərgəyə nə sulamaq lazımdır. Belə qış suyu vermək lazımdır, amma həftədə bir dəfə. Yenə deyirəm, əgər hansısa bölgədə çox yağış yağırsa, hətta yerdə qar varsa, yox, ona lazım deyil, don vurar. Amma bizdə burada yağış olmadığına görə, qar olmadığına görə biz bitkilərimizi sulamalıyıq. Görürsüz, torpaq ağarıbdı. Biri xırzantem olan kollarımız doğranıb, artıq doğramışam, o dəfə demişdim. Qızıl güllər istədiyiniz formada doğramaq lazımdır. İstəyisiz biraz gödək, istəyisiz biraz ıı, yəni belə məsafəli Doğrumaq lazımdır ki, onlar cavanlaşsın. Yəni doğramayan da, budamayan da ağaç qocalar. Bir də burada cənub yaxı sə mənim var. Cənub yaxı səməndə bu çiçək hissələrini doğramışam. Prostu bir az baş hissəsində əlim çatmadığına görə o qalıb, amma onu da doğramaq lazımdır. Çiçək vaxtı o pis şəkildə görünəcəy orada. Yəni kol kimi olacaq. Görürsüz? Artıq doğlanıbdı. Burda bəs isni doğramaq lazımdır. Oja görsüz ağaclar tez. Burda hava ya xoş keçdiyinə görə də, ya nədirsə bilmirəm, uşaq qızıl günlərinin qələmələri böyüyüb də. Ona görə doğramaq lazımdır. İndi mən e, hamısını doğramışam, divləri təmizlənib. İndi ikinci dəfədir. Bu gün birinci səfərdir. Yanvar ayının artıq 23-üdür, 23-üdür. Deməli sulama birinci sulamamdır. Torpağa qış suyu verirəm. Bitkilərimi sulayıram. Bitkilərimi sulayandasa bir həftə sonra növbəti dəfə sulamamışdan öncə ağaclarımın divini beləlmək lazımdır. Hələ indi yox. 2-ci dəfə sulayanda ağacların divini bəlləyərəm. Onda beləyəndən sonra diblərini, yəni özünüz bilirsiniz də, torpağın altında qalan bəzi soğanaxlı güllər var. Ona görə ehtiyatlı eləmək lazımdır. Qızıl güllərin diblərini İnşallah su. bu cənub yasəməndə qızıl güldü. Yerlərini, diblərini belləyəndən sonra Allahın köməyi ilə ikinci suyu vermək lazımdır. Ondan sonra yenə deyirəm, havanın xoşluğu ilə bağlıdır. Hava əgər xoş olarsa, bu da kalistamondur. Kalistamonu budamadım, çünki keçən il əkmişəm. Kalistaman çox bal az idi, maşallah, artıq mənboydu olub, böyüyübdür. Bu da görürsüz, fıçurları hamısı O da nənə ilə bağlıdırdı. Burada havanın xoş keçməsi ilə əlaqəlidir. Bəli. Divlərin təmizləmişəm. Əh. Divlər təmizlənib, qızıl güllər budanıb. Bəzi müəyyən bir şey, xırzantemallar hamısı budanıbdı. Hə, indi Allahın köməyi ilə birinci səfərdə qış suyunu verirəm. Birinci suyunu verəndən sonra bir də qaldı gələn həftiyə. Torpaq tam quruyandan sonra onların divləri bəllenməlidir. Belə və güllərimizi ikinci səfər sulamaq lazımdır. Sonra əgər hava çox xoş olarsa, bir az-bir az, yəni ki, uşa bir həftədə 2 dəfə sulamaq lazımdır. Ta ki fevral ayı çıxana kimi. O da hava ilə əlaqəlidir. Havanın xoş keçməsi ilə ya nə xoş keçməsi ilə. Hava yağıntılı olarsa sulamaq ehtiyacdı. Yox, xoş keçərsə e, torpağa təbii ki su vermək lazımdır. Bəli, belə. İndi mən uşa baş hissədən başlamışam yavaş yavaş, yani görürsüz e, belə sırayla, cərgəylə ki, ha bütün bitkəmiz su içsin. İndi bunları belə sizinlə paylaşmaq istədim, sizə göstərmək istədim. Yenə deyirəm, bəzi bölgələrdə artıq e, çox qar yağıb və ya yağıntılı hava keçirsə, onlara ehtiyac deyil. Amma bizdə bura burada çox yağış yağmır. Yəni demək olar ki, yağış düşməyib torpağa qış girəndən. Nə də qar görmədik. Şükür Allahın məsləhətinə. Ona görə belə qış suyu vermək lazımdır bitkilərimizə ki, onlar canlansın. Amma səhər e, suyu sulama da nə vaxt? Səhər-səhər. Da səhər-səhərdən başlayıb sulamaq lazımdır ki, yəni gecədən qalsa nə qəd olmasa bitkinin kökünü donatır. Ona görə belə ağaclarımız təmiz və səliqəli şəkildə hamısı doğranıbdı. Xrizantemalarım hamısı doğranıbdı. Diblərinin xəzər xüzəlin çıxartmışam, çünki Mmm çox xəzəldə qalanda indi bizdə elə çox uşaqda olmur da. Mənim bitkilərimi divinə çox dücümücə yığılır. Ona görə lazım bilmədim, məsləhət bilmədim. Divlərini təmizlədim, dırmıqla çıxatdım. İndi birinci suyun verirəm, Allah qoysa inşallah ikinci suyunu. Yerəməmişdən əvvəl ağaclarımın divinini hamısını belləyəcəm. Belə sağ olun, Allah amanət olsun. Allah hər birinizə kömək olsun. <coughs> Artıq görürsüz, baxın. Uje demək olar ki, yarpaqlar böyüyüb. Yəni bunu j e, qələm də vurmaq lazımdır. İndi yanvar ayı çıxsın inşallah Allahın köməyi ilə. Fevral ayında e, gerən güllərimi bütəyərəm, onda Allah qoysa onda çəkib sizə nə paylaşaram. Sağ olun, Allah amanət olun. Allah hər birinizə kömək olsun.